Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allah'ın salamı olsun salama layık bəndələrinə. Biz Allah'ın yarattığı bəndələri, biz insanlar həmişə tələskənliyə yol veririk. Bu tələskənlik bizdə insan daxilində olan bir şeydir. İnsanın fitrətində bu tələskənlik var. Səbirsizlik, dözümsüzlük bu insan fitrəsində vardır. Amma buna baxmayaraq biz insanlar həmişə çalışmalıyıq ki, müəyyən yerlərdə, lazım olan yerlərdə dözümlülük göstərək, səbirli olaq, təmkinli olaq, ünsiyyətdə olduğumuz şəxslərə qarşı səbirlilik göstərək. Amma heyflər olsun ki, çox zaman biz bunu edə bilmirik. Səbirsiz oluruq, dözümsüz oluruq. Adi insanlar içində bu dözümsüzlük, səbirsizlik müəyyən qədər başa düşüləndir. Amma elm əhli içində bunu edirlərsə, bu müəyyən qədər başa düşüləsi olmur. Elmlə məşğul olan insanlar, əsasən də gənclər, elm əhli olan gənc insanlar, elmlə məşğul olan gənc insanlar buna həddən artıq riayət etməlidirlər. Ümumiyyətlə, bütün elm əhli dözümlülük göstərməyi, səbirli olmağı, təmkinli olmağı bacarmalıdır. Olmuş bir hadisədir. O hadisəni sizin nəzərinizə çatdırmaq istəyirəm. Bir gün gənc bir tələbə, özü də elə bir tələbə ki, elə bir gənc ki, həddən artıq sidq ürəklə, təmiz qəlblə zikr edən bir şəxs olub. O olur, bir də görürsən ki, irfan əhlində kimsə çoxlu zikr etməyə üstünlük verir, kimsə başqa bir şeyə üstünlük verir. Bu gənc də həddən artıq zikr edən bir gənc imiş. Günlərin birində gecə yatdığı yerdə bunun qulağına Bismillahirrahmanirrahim deyilir. Bu yuxudan ayılır, səhərsi gün dəftər kitabını vurur qoltuğuna, yola düşür müəlliminin yanına, dərs aldığı müəlliminin yanına. Deyək ki, gedir universitetə və özündə hiss eləyir ki, bunda nəysə var. Özündə daxilən hiss edir ki, bu hansısa müəyyən dərəcəyə gəlib çatıb. Onun ki qulağına Bismillahirrahmanirrahim deyildikdən sonra o bunu özündə hiss edir. Dərsə gəlir, dərsdə müəllimi leksiya söylədiyi zaman bu müəllim də həddən artıq böyük irfan alimlərindən olub. Əgər zənnim məni aldatmırsa, dəqiq yadımda deyil. Səhv etmirəmsə, Ayətullah Hicrani olub gərək, həmin müəllim. Bu tələbə bir dəfə müəlliminin sözünü kəsir, müəllim səbr edir, ikinci dəfə kəsir, üçüncü dəfə kəsir, dördüncü dəfə. Axırda müəllim dözmüyür, şagirdinə qayıdıb deyir ki, nə olub? Bu gecə sənin qulağına Bismillahirrahmanirrahim deməklə sən elə zənn edirsən ki, elə bir mərtəbəyə çatıbsan ki, elə bir mərtəbədəsən ki, digər insanların sözünü kəsə bilərsən, hətta müəllimin belə. Amma yadında saxla ki, mənə vələd dallin nə qədər deyilib. Şagird də elə bir yatmışdı, yuxudaydı, ayılır. Ayılır ki, bunu heç kimə deməmişəm. Bunu bir özüm bilirəm, bir Allahım. Müəllim bunu hardan bildi? Və müəllim də şagirdinə çatdırır ki, və sənə Bismillahirrahmanirrahim Fatiha surasının 1-ci ayəsi deyilib. Sən özünü elə bir mərtəbədə hiss eləyirsən ki, yəni səndən başqa yoxdur, sən elə bir dərəcəyə çatıbsan ki, hər şey bilirsən, hər şey belə iman əhlisən, elə bir iman nöqteyi nəzərdən elə bir mərtəbədəsən ki, səndən üstünü yoxdur, özü elə aparırsan. Amma mənə tam
7 ayədən ibarət olan Fatiha surəsi bütünlüklə oxunub. Yəni mən ay şagird səndən gör neçə dəfə yuxarı mərtəbədə olan bir şəxsəm. Amma mən səbr edirəm, dözürəm, dinmirəm, amma sən həddi aşırsan. Yəni burada bunu deməkdə məqsədim odur ki, həddi aşmaq olmaz. Xüsusən də elm əhli içində, elmlə məşğul olan insanlar həddən artıq səbirli olmalıdırlar, təmkinli olmalıdırlar, dözümlü olmalıdırlar. Qarşı tərəfi dinləməyi bacarmalıdırlar, qulaq asmağı bacarmalıdırlar. Və həm də bunu deməyimdə məqsəd odur ki, biz adi insanlar belə səbirli olmalıyıq. Özümüzü digərlərindən savadlı, elmli, çox bilən kimi göstərməyə çalışmamalıyıq. Allah Taala bizlərə lazım olan yerlərdə səbirli olmağı nəsib etsin, dözümlü olmağı nəsib etsin, təmkinli olmağı nəsib etsin. Lazım olan yerlərdə Allah etdiyimiz ibadətləri qəbul etsin. Allah Taala bizləri bu dünyadan apararkən bizləri Allah Taala'nın bizlərə buyurduqlarını yerinə yetirənlər kimi aparsın inşallah. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu.